Dünən Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, Rusiya işğal edilmiş 5 rayonun Azərbaycana verilməsinin tərəfdarıdır. Həmçinin o, Paşinyan hökumətini Qarabağla bağlı uğursuz siyasətinə görə də tənqid edib. Bu haqda daha ətraflı düşünmək lazımdır. Nəyə görə Rusiya bu təklifi irəli sürüb? Rusiyanın açıq-aşkar Ermənistanı dəstəklədiyi halda bu təklif nəyə görədir? Buna səbəb, qardaş ölkə Türkiyə ilə Qafqazda olan hərbi təlimlər, NATO-nun Qarabağa girəcəyi ilə bağlı müzakirələrdir. Bu hadisələr Rusiyanın Qafqazda nüfuzunu itirməsinə səbəb olur və Rusiya 5 rayonu vermək təklifi ilə Qafqazda yenidən nüfuz qazanaraq Azərbaycanı özündən asılı hala salmağa çalışır. Diqqət etməli olduğumuz daha bir məqam var. Nəyə görə Rusiya Qarabağ məsələsində Azərbaycana müəyyən qədər də olsa güzəşt etməyə çalışır? Tam Ermənistanın lehinə çıxış etmir. Amma Tovuzda baş verən təxribatlarda Ermənistana dəstəyini əsirgəmir. Halbuki, Tovuz məsələsi də Dağlıq Qarabağ və ətraf rayonları qədər həssas bir məsələdir. Buna səbəb, Azərbaycanın qərbə tək çıxış yolunun o istiqamətdə olmasıdır. Lakin Qarabağ Azərbaycanın qərbə çıxış yolu deyil. Bu onu göstərir ki, artıq Rusiya üçün Qarabağ mövzusundan daha çox Azərbaycanın qərblə əlaqələrinin nə yerdə olması maraqlandırır. Çünki Azərbaycanın qərblə əlaqələrinin yaxşıya doğru getməsi Rusiyanın regionda nüfuzunu itirməsinə səbəb olur. Və bu da Rusiyanın maraqlarına ziddir. Bəs biz necə? Rusiyanın bu təklifinə aldanacağıq mı? Xəbərlərimizin telefonunuza gəlməsini istəyirsinizsə, açıqlamadakı linkdən Monitor Bakının YouTube kanalına və Telegram kanalına abunə olun.